Alo. Salam, sizin arayıp edən bankın nümayəndəsi Əhməd Əhmədovdur. Salam, buyurun. Sistemdə bank əməliyyatlarınızda problemlər aşkarlanıb. Bu problemin aradan qaldırılması üçün xahiş edirik, kart məlumatlarınızı bizimlə bölüşə bilərsiniz. Axı, bəs kart məlumatlarını heç kimlə bölüşmək olmaz. Narahat olmayın, biz bank əməkdaşıyıq. Bizə deyə bilərsiniz. Bəs niyə bank əməkdaşı vətəndaşdan kart əməliyyatlarını telefondan öyrənir? Bu biraz elə bil yalan oxşadı. Zəhmət olmasa özünüz bir daha təqdim eləyin. Alo. Bəli, dələduzlar ən çox özlərini bank əməkdaşı kimi təqdim eləyir və bununla da kiber cinayət törədirlər. Onlar bu cür bank məlumatlarını sizdən öyrənərək hesabınızda olan bütün pulları asanlıqla çıxara bilir. Bu hallarla qarşılaşmamaq üçün diqqətli olmaq lazımdır. Lakin bu da yeganə kiber cinayət üsulu deyil. Üsullardan söz düşmüşkən, kiber cinayətkarlar hər qurbana görə fərqli dələduzluq növü seçirlər. Bu həm fərdi ola bilər, həm də kütləvi. Tutalım ki, bir bank məhsulu var və o bank məhsulunda bir boşluq tapılıbdır. O bank məhsuluna görə bir segment, o segmenti ələ almaq istənirsə, onun üçün fərqli bir metodologiya izləyirlər, fərqli bir vektor izləyirlər ki, sırf o bizim üçün bir hər hansı bir bankda bir bank məhsulunda boşluq tapıblar və onu ələ keçirmək istəyirlər. Bu fərqli yanaşmadır. Şəxsə bir hücum olacaqsa, burada sosial arxitektura aparılır, sosial mühəndisliyi aparılır burada və o şəxsin maraqlarına görə ona hücum növü ona təşkil olunur və bunun kimi çox fərqli üsullar var. Kiber cinayətkarlar bank hesabından pul oğurlamaq üçün birinci hesabın özünü ələ keçirir. Bu səbəbdən zərər çəkənlər bir çox hallarda itirilən məbləği geri qaytara bilmir. Çünki bank əməliyyat sistemində bu oğurluq kimi yox, vətəndaşın öz xoşu ilə pulu başqa bir hesaba köçürülməsi kimi qeydə alınır. Rəqəmlər ciddidir və həyəcan təbliğ çalmağa əsas verir. Tanımadığınız şəxslərə pul və fərdi məlumatlarınızı verməyin. Şübhəli linklərə keçid etməyin, şifrələrinizi heç kimlə paylaşmayın. Bank kartının son istifadə tarixi, CVV kodu və 3D təhlükəsizlik kodunuzu heç kimlə paylaşmayın. Vətəndaşların müraciəti daxilində, müraciəti əsasında araşdırma aparılır və araşdırma nəticəsində bəzi şəxslərin müəyyən olunaraq məsuliyyətə cəlb olunması təmin olunub və haldan asılı olaraq şəxslə bağlı qanuna müvafiq tədbirlər görülüb. Maarifləndirici tədbirlərlə yanaşı, görünən odur ki, vətəndaşlar nə qədər diqqətli olmağa çalışsalar da, onlayn müstəvidə də bu məsələ nəzarətə götürülməlidir. Düzdür, diqqətli olmaq vətəndaşın öhdəliyinə düşür, amma ən çox zərər çəkən də elə vətəndaşın özüdür. Odur ki, şəxsi məlumatlarınızı başqalarına ötürməyin, o insana nə qədər güvənsəniz belə. Rauf Məmmədov, Emin Tağıyev, Teleşəhər.